Və sonda Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidməti qeyri-sabit hava şəraiti ilə bağlı növbəti dəfə xəbərdarlığı edib. İyulun 16-sı. Əsasən səhər və axşam 17-sində ara bir yağış yağacağı gözlənilir. Yarımadanın bəzi yerlərində leysan xarakterli intensiv olacağı ehtimal olunur. Havanın temperaturu ötən günlərlə müqayisədə 5-8 dərəcə enəcək. 17-sində gündüz 22-27 dərəcə isti olacaq. Qərb küləyi ara bir 15-20, ayrı-ayrı yerlərdə ara bir 23-28 metr saniyəyə dək güclənəcək. Çaylarda sulluğun artacağı, bəzi dağ çaylarından qısa müddətli sel keçəcəyi gözlənilir. Bakıda və Abşeron yarımadasında şimal-qərb küləyinin 15-18, ara bir 20-25 metr saniyəyə dək güclənəcəyi gözlənilir. 16-sı qərb rayonlarından başlayaraq 18-nə dək. Hava şəraitləri qeyri-sabit keçəcək. Arabir leysan xarakterli yağış yağacaq. Əsasən Qazax, Gəncə, Qarabağ və Şərqi Zəngəzur, Balakən, Şəki, Quba, Qusar, Mərkəzi Aran, Lənkəran, Astara zonalarında yağıntının intensiv və güclü olacağı, dolu düşəcəyi, şimşək çaxacağı ehtimal olunur. Yüksək dağlıq ərazilərdə sulu qara keçəcəyi ehtimalı var.